Abşeron rayonunda atmosferi çirkləndirən qazlara səbəb olan nasaz avtomobilləri müəyyən etmək məqsədi ilə reydlər keçirilir. Yol polis əməkdaşlarının keçirdiyi yoxlamalar zamanı onlarla avtomobil saxlanılıb. Xüsusi cihazlar vasitəsilə yoxlanılan nəqliyyat vasitələrindən əksəriyyətində mühərrikin nasaz olduğu müəyyənləşib. Havaya zərər verici qazlar bıraxan avtomobil sahiblərinə bu haqda məlumat verilib. Sürücü maşında mühərrik nasazdır. CO qazda karbon qazının miqdarı həddindən artıqdır. 5.12-dir. Əslində 3.15 olmalıdır. Ona qədər icazə verilir. Yox, valla məlumatımız yox idi. Yəni yazılaca çərməyə görə narazılığınız yoxdur. O nə deyirdi da, onsuz da niyə narazı olub ki? Qanun hər kəs. Keçirilən reys zamanı əsasən keçmiş SSR istehsalı olan maşınlarda nasazlıq üzə çıxıb. Həmin avtomobillərin sahiblərinə inzibati protokollar tərtib edilib. Gün ərzində nə qədər avtomobil barəsində inzibati protokol tərtib olunub? 15 avtomobil barəsində 343.5 dənə inzibati protokol tərtib olunub. Qeyd edək ki, bu kimi reydlər mütəmadi olaraq davam etdiriləcək. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.